Son zamanlar artmaqda olan diabetik ayaq sindromundan əziyyət çəkən, ayağını itirmək təhlükəsi altında olan insanların sayı durmadan artır. Bu problemin çarəsi barədə Bioloji Təbabət Klinikasının peşəkar mütəxəssisi, terapevt-homotoksikoloq Arzu Musayeva məlumat verəcək. Dövrümüz üçün aktual sayılan sağalmayan yaralar nəinki diabet xəstələrində, eyni zamanda aşağı ətrafların damar, sinir, limfatik sistemlərindən də qaynaqlanan problemlərdən irəli gələ bilir. İnteqrativ tibbin fərqli müalicələrinə əsaslanaraq, bugün bu xəstəliklərin profilaktikası sağalması ilə yanaşı, eyni zamanda fəsadlarının da qarşısını almaq mümkündür. Pasiyentlərin məmnunluğu Bioloji Təbabət Klinikasının uğurudur ki, insanlarımızı əlillikdən, şikəstlikdən xilas edir. Efirimiz devam edir. Tamaşaçılarımız diqqətli olsun. Vaxt itirmədən doktorumuzu sizə təqdim edirəm. Müzakirəmizə başlayırıq. Sualları olan tamaşaçılarımız ekrandakı nömrələr vasitəsilə əlaqə saxlaya bilərlər. Terapevt Arzu Musayeva 1986-cı ildə Azərbaycan Tibb Universitetinin müalicə profilaktika fakültəsini uğurla bitirib. Almanya, İsveçrə, Rusiya və Kolumbiya mütəxəssisləri tərəfindən homotoksikologiya, akupunktura, biopunktura, metamer nevral və biotənzimləyici terapiya üzrə təşkil edilmiş bir çox beynəlxalq konfransda iştirak edib. Beynəlxalq homotoksikologiya cəmiyyətinin üzvüdür. 35 illik iş təcrübəsi var və son 20 ildir biotənzimləyici terapiya ilə məşğuldur. Həkim bu müddət ərzində bir çox terapevtik xroniki xəstəliklərin tam müalicəsinə nail olub. Hazırda Bioloji Təbabət Klinikasında fəaliyyət göstərir. Doktor, xoş gəldiniz. Hər vaxtınız xeyir olsun. Biz anonslarımızdan da gördüyümüz kimi diabetik ayaqlardan danışacağıq və biz dəfələrlə doktorumuzla danışanda o tamaşaçımızın diqqətinə çatdırıb ki, insanlar zamanında müraciət etmədiyi üçün və ağırlaşmalarla gəldiyi üçün bir çox ayaqlara amputasiya diagnozları qoyulur. Yaxşı, belə bir diagnozun qoyulmaması üçün öncədən nə etmək lazımdır? Bilirsiniz ki, Bioloji Təbabət Klinikasında özünə məxsus müalicə metodları var, yəni inteqrativ tibblə məşğul olurlar. Buyurun, doktor, sizi dinləyirik. Dövrümüz üçün çox aktual bir problemdən danışırıq bugün. Həqiqətən də əhali arasında sağalmayan yaralar çox böyük, deməli, hesabla çox böyük çisloda yayılmışdır sayda. Və bunun səbəbləri müxtəlif olduğu kimi müalicə baxımları da, müayinələri də müxtəlifdir. Bu səbəblərə gəldikdə bunlar adi həşərat dişləməsindən tutmuş, travmalardan sonra infeksion mənşəli, autoimmun, eləcə də aşağı ətrafların təchiz edən vaskulyar sistem, deyək ki, arterial damar sistemi, venoz şəbəkə, limfatik sistem və eləcə də periferik sinir zədələnmələri. Yəni, bu etioloji səbəblər çoxdur. Hər bir halda müraciət edən, sağalmayan yara ilə müraciət edən pasiyentin ilkin səbəbi araşdırılaraq, yəni müalicələrə təkən verilmək şərtdir. Mən qeyd edim ki, axı bu yaraların yaranması, deyək, bu trofik xora deyirik, nədir? Bu toxuma defektidir, yəni toxumanın tamlığının pozulması, orada irinli nekrotik proseslərin təkən alması, onun da öz ağırlaşmaları, deməli, pasiyentin narahat eləməsi, ağrıların artması, onları cəmiyyətdən, işindən, gücündən ayırması, son nəticədə onları əlliliyə qədər və eləcə də orta ömürün azalmasına gətirib çıxaran ciddi bir problemdir. Və bu baxımdan axı bu xora birdən-birə yaranmır. Buna qədər müəyyən dövr yaşayır bu pasiyentlər ki, bundan xəbərdar olmaqlarını diləyərdim bir həkim kimi. Yəni, gərək onlar adi baxmayalar, adi həşərat dişləməsidir. Qaşıyırlar, qanadırlar. İllər boyu bir də görsən, xəstə pasiyent gələn də deyirəm, nə qədər vaxtı? Ay, doktor, 4-5 il olar. Artıq uca iri bir trofik pozunluq yaranıb. Orada yaranan o blokada sistemini aradan götürmək, bunun müalicəsini əldə eləyək və yaxud bunun nəyəsə çevrilməsinin qarşısını almaq. Hər bir yara geç sağalırsa, mən daha çox bu diabetik olmayan yaralar haqqında atipikləşə bilir. Atipikləşdikcə də bu daha çox sağalmayan prosesə çevrilir. Axı, bu tutaq ki, həşərat
dişləməsi ilə əlaqədar qeyd etdim. Bu eləcə də uzun müddət heç gözə görünən bir defekt olmadan pasientin ayaqlarından şikayətləri olur. Eləsi var deyir, illərdir ayağım yanır, eləsi var deyir, donur, eləsi var iynə batır, qarışqa yerir və ila axır və yaxud ayaqlarında yorğunluq. Bu ilk simptomatikadır. Pasient özü nəzərə almalıdır ki, mən qabaq rahat yeriyirdim, indi niyə mən belə az bir məsafəni qət edirəm? Yəni, bunlar nəzərə alınarsa, heç də o xoralara gəlib çıxmaz vəziyyət. Ancaq artıq xoralara gəlib çatıbsa, bu zaman pasientlər əlbəttə ki, müvafiq həkim şəfa ocaqlarına müraciət edirlər. İndi müəyyən baxımdan müalicələr protokol üzrə aparılır. Məsələn, müraciət edən pasientlərin anamnezi topladıqda görürük ki, nə lazımdır olunub buna. Ancaq yara tabi olmur müalicələrə. Yəni, bu zaman inteqrativ tip bizim harayımıza çox çatır. Mən ümumiyyətlə qeyd etmək istəyərdim ki, tutaq ki, bax, biz indi ümumilikdə danışırıq. Bəli. Ayrı-ayrılıqda qeyd etmək istəyərdim. Bax, bu varikozla xüsusilə qadınlarımız çox əziyyət çəkir. Bu, anadan gəlmə, irsi də ola bilir, yəni genetik baxımdan tutaq ki, anasında, nənəsində olub və yaxud da daha çox bu hamiləlik dövründə inkişaf edən bir şeydir. Yəni, dölün inkişafı ilə əlaqədar kiçik taza düşən, kənağa düşən təzik nəticəsində deməli, sıxılmalar gedir və venoz genəlmələrlə insanlar üzləşir. Əlbəttə ki, həmin dövrdə müdaxilə olunarsa, lazımi kompresyon, hamilələr üçün belə, lazımi kompresyon, coraplar, kalqotqalardan istifadə olunarsa, onlar bu işin qabağını almış olurlar. İlkin problemin. Amma artıq bu inkişaf eləyirsə, pasient buna əhəmiyyət vermirsə, öz həyat tərzində davam eləyir, əlbəttə ki, işində gücündə olmalıdır. Amma ağrılar əvvəlcə başlayır, yorğunluq, günün ikinci yarısından olan şişkinlik. Çoxsa deyir ki, səhər kişfur gedir, şişkinlik qalmır. Amma axşama can ayaqlarım şişir, ayaqda taqətsizlik, qıc olmalar. Yəni, bu kimi şikayətlər formalaşır və getdikcə pasient bunu əhəmiyyət vermədikcə, artıq həmin aşağı nahiyələrdə gözlə görünən ləkələr, trofik görüntülər müşahidə olunur, toxuma sərtliyi formalaşır. Bunu da fikir verməzsə, gələcəkdə həmin o nahiyələrdən artıq trofik oralar inkişaf eləyə bilir. Yəni, bu venoz problemi olan pasientlər üçündür ki, eyni zamanda onlarda daxili problemlərdə buna rağmen formalaşır. Deyək ki, qanın laxtalanma elementlərində olan dəyişiklik, yəni bu xəstələri əhəmiyyət vermədikcə elə tromboflebitlər, trombozlar da gözləyə bilir, limfostaz gözləyə bilir ikincili olaraq. Yəni, bu baxımdan mən bir həkim kimi xəstəliklərin daha çox profilaktikası ilə önəm verirəm, nəinki o fəsadlarla oturub əlləşməyə, bəli. Onların öhdəsindən gəlməyə. Bu qeyd elədiyim varikoz xəstələri üçün nəzərdə tuturam. Yəni, vaxtında müraciət eləsələr, onlar da o gecikmiş fəsadlarla qarşısında qalmazlar, o müalicələrdən asılı olmazlar. Bu, vaskulyar sistemin bir şahəsidir, bir şəbəkəsidir. Digər şahəsi arterial damar şəbəkəsidir ki, bu toxumalarımıza lazım olan qidalı məhsullarla zəngin, oksigenlə zəngin qanı gətirir, çatdırır ki, toxuma onunla qidalansın, tənəffüs eləsin. Bu gedişatda da müəyyən problemlər ateroskleroz prosesindən daha çox xəbər verir. Ümumiyyətlə, ateroskleroz prosesini nəzərə alsaq, bu bir fizioloji prosesdir. İnsanın qocalmasına doğru onu müşahidə eləyir hər bir tərəfdən, eləcə də damar divarlarının kirəcləşməsi baxımından. Ancaq bu proses nədənsə bu son illər çox cavanlaşıb. İnanın ki, klinikamıza 23 yaşında gənc uşaqda belə okluziya, stenokluziyalarla müşahidə olunub, yəni yarası ilə müraciət edən heç gözləmədiyimiz şeylərdir bu artıq. Bu artıq xəstəliyin cavanlaşmasını deyil. Və yaxud bu xəstəliyi daha da tezləşdirən amillərə biz nəzər yetirsək, yəni niyə 80 yaşında qocalmalı, kirəcləşməli olan damar məhz 30 yaşdan sonra start götürür? Bu, insanların həyat tərzindən, fəaliyyətindən, qidalanmasından da asılıdır, stres faktorlardan da asılıdır, zərərli adətlərdən, deyə sigaret, içki və eləcə də xroniki gedən xəstəliklərlə əlaqədar tezləşə bilir proses. Bu xəstəliklər içərisində müxtəlifdir, yəni burada metabolik proseslər, biylənmə, lipid problemindəki dəyişikliklər, şəkərli diabet. Baxın, bu qədər sadalanan xəstəliklər içərisində daha çox
ateroskleroza start veren şəkərli diabet xəstəliyidir ki, yəni müəyyən heç yaşlanmamış dövrdən belə onların damarlarının deməli sklerozlaşmasını sürətləndirərək orada problemlər yaşadır və belə pasiyentlər erkən yaşlarından, yəni ayaqlarında olan problemlərlə, yəni şəkərli diabetin gecikmiş fəsadları ilə üzləşmək qarşısında qalırlar. Eləcə də son bizə müraciət edən pasiyentlər arasında nəzərimi cəlb eləyən, deməli, travmadan, posttravmatik yaralardır. Vaxtı ilə sınıq alıb, müəyyən indi problemlərlə üzləşib, gips sarğıları və yaxud digər prosedurlar aparılıb. Nəhayət etibarilə həmin toxumalardakı qan dövranında pozunluq, yerli immunitetin pozulması, deməli, yarası yox idi. Vaxtı ilə travma alıb, travmada birləşib sümüyü, sınıqları. Amma müəyyən dövrdən sonra həmin nahiyələrdən xoralanma başlanır və qarşısı alınmaz bir vəziyyətə çatır xəstələr. Deyim ki, illərlə şəfa ocaqlarında asılı vəziyyətə düşürlər. Biraz bu klinikaya, biraz o klinikaya hardan şəfa tapa biləcəklərsə o qədər adımlayırlar. Yəni bu posttravmatik xoralar içərisində nəzərimi cəlb eləyən o qisimlərdir ki, artıq bunlar qangrenoz piadermiyaya keçid bir almış, yəni atipik yaralara keçid almış bir vəziyyətə gəlib çatırlar. Doktor, bunların diaqnozu necə qoyulur? Çünki orada bildiyimiz qədərlə yaralar çox fərqli ola bilir. Bəli. Bəzi yaralar ümumiyyətlə müdaxiləyə gərəkdirməz, bəzilərinə, məsələn, ya da sizə gələnlərin hamısı müalicə ilə həll olunurmu, yoxsa artıq burada cərrahlar da dövrəyə girirmi? Bu iş ümumiyyətlə tək başına bir həkimin apara biləcəyi iş deyil. Əlbəttə ki, burada bir komanda şəklində həyata keçirilir müalicələr də, müayinələr də. Diabet xəstəsidirsə endokrinoloq işə cəlb olunur. Tutaq ki, damar cərrahına ehtiyac varsa angiografiya üçün ona yönəldilir və yaxud angioplastik əməliyyatlar. Burada həkimlər bir-biri ilə məsləhətləşirlər ki, birinci hansı başlanmalıdır ki, pasiyenta bir yəni kömək edə bilərlər. Yəni söhbət o pasiyentlərdən gedir ki, artıq hər tərəfdən yəni məlumatlıdırlar, hər tərəfə müraciət ediblər. Son yardım kimi bizim klinikamıza gəlib çıxırlar. Əlbəttə ki, burada konsulyumlar aparılır, cərrah öz işi ilə məşğuldur. Lazımı gələndə bu autoimmun yaralarda əlbəttə ki, biz revmatoloqumuzla da məsləhətləşirik. Çünki revmatoid artritlə də əlaqədar olan yaralar, nekrotik vaskulitlər müraciət eləyir. Mən bir qeyd elədim o posttravmatik yaraların qangrenoz piadermiyaya keçid bir vəziyyətidir. Amma ümumiyyətlə bu qədər sadalanan yaralar içərisində atipik yaralar deyilən bir istiqamət də vardır ki, orada yəni niyə atipik? Buradan biopsiya götürülüb yoxlanıldıqda atipik hüceyrələr tapıla bilir və yaxud tapılmazsa bu o demək deyil ki, diaqnoz inkar olunur. Yəni bu 40%-də tutaq ki, qangrenoz piadermiyalarda aparılan biopsiyaların nəticəsi 40% onu təsdiq eləyə də bilər, eləməyə də bilər. Burada artıq kliniki gedişata görə diaqnoz qoyulub müalicələrə start verilir. Bunlara həm nekrotik vaskulitlər, həm qangrenoz piadermiya, həm də onkoloji yaralar şamil olunur. Yəni bu daha çətin müalicəyə tabi olan tərəfidir xoraların. İl arasında ümumiyyətlə bu yaralara sağalmayanlara il yarası kimi ad verilir. Əhəli ad verir. Ancaq bunun səbəbləri müxtəlif olduğu kimi müalicələri də müxtəlifdir. Və mən dəfələrlə görmüşəm ki, məsələn, insanlar ayaqlarında olan o ləkələr, məsələn, qəhvəyə rəngidə müəyyən ləkələrlə başlayır. Bəzən görürsüz, müəyyən müddət müalicə alırlar ya da almırlar. Bəzən də özləri müdaxilələrə başlayırlar ki, həkimlərimiz hər zaman deyir ki, o yaraları yandırmaq, müdaxilə etmək, ora müxtəlif sütkülər vurmaq, məlhəmlər çəkmək olmaz. Çünki bunu birbaşa doktorlar eləməlidir. Zamanla həmin yaralar bir az da qıcıqlanıb zədələnməsin deyə. Çünki bəzən görürsüz doktorlarımız deyir, ora elə bir məhlullar tökürlər ki, qətiyyən olmaz. Yəni həmin məhlullar vurmaq, o yaranı yandırmaq. Bu özü də ciddi ağırlaşmalara gətirib çıxarır. Doktor, inteqrativ tibb burada sizin nə dərəcədə köməyinizə çatır? Zəhmət olmasa bunu danışaq. Mən deyim ki, mən artıq 40 ilə yaxındır ki, terapevtəm və bunun son 25 ilini artıq deyə bilərəm ki, inteqrativ tibbin müxtəlif sahələri ilə tanışam və bunları tətbiq edirəm. Və bunları buna meyl etməkdə də əsas yəni məqsədim və öz təcrübəmə istinad edərək artıq ənənəvi tiblə tərtib olunmuş protokollara, müalicəsinə tabi olmayan vəziyyətlərin inteqrativ tibbin müəyyən sahələrinə istinad etməklə
yəni nəticə əldə etdiyimizə görə bu müalicə üsullarına daha çox önəm veririk. Bu demək deyil ki, biz yəni kimyəvi dərmanlar istifadə eləmirik. Xeyr, bu hər bir halda pasiyentin vəziyyətindən, durumundan asılıdır. Lazım gəlsə, start verilə bilər antibakterial terapiyayla, nətər ki, protokollarda tərtib olunur və yaxud antikoagulantlara, amma bu müəyyən bir qısa müddət variantında. Ondan sonra inteqrativ tibbin müvafiq sahəsinə. Burada görün, inteqrativ tibb nədir dedikdə, bu bütün müalicə sahələrini əhatə edən bir yeni istiqamət, yeni baxımdır. Yəni burada lazım olarsa təcili yardım da var, farmakologiya da var, akademik tibb də var, burada azonterapiya da var, osteopatiya da var, biotənzimləyici terapiya, regenerativ terapiya və ila axır. Bu o deməkdir ki, burada həkimin professionalizmindən asılıdır ki, qəbul etdiyi pasiyenta bu qədər sahənin hansından başlamalı və hansından növbəti istifadə etməlidir ki, nəticə əldə eləyə bilsin. Demirəm ki, müraciət edənlərin hamısında 100% nəticə var, bu düzgün olmaz. Zaten bizə müraciət edənlər fəsadla qapımızı döyən pasiyentlərdir. Mən hərdən bu pasiyentlər üçün deyirəm, hökmü oxunmuş pasiyentlər. Bunların içərisində müəyyən yüksək səviyyədə, 50%-dən yuxarısı, əgər öz deməli, şəfasını tapırsa, nəticə alırsa, bu artıq öz sözünü demiş bir tibbi sahədir, yəni özünü təsdiq etmiş bir müalicələrdir. Biz adətən inteqrativ tibbdən danışanda, onun nə olduğunu tamaşaçımızın diqqətinə hər zaman çatdırmağa çalışırıq ki, bu əslində bugün dünyanın, təkcə Azərbaycanın deyil, əslində dünyanın üst tutduğu tibbi metodlardan biridir ki, burada doktorlar əlində olan maksimum potensialdan belə deyək, yola çıxaraq insanları müalicə etməyə çalışırlar. Bəzən klasik tibbdə yanaşmalar müəyyən çərçivə daxilində olduğuna görə burada belə bir yanaşma yoxdur və hər zamanda üstünlüklərindən danışırıq və fərqli cəhətlərindən danışırıq. Bugün isə danışdığımız sözün əsl mənasında insanların bir yerdən sonra çıxış yolu olmadığı ayaq yaralarıdır ki, hətta biz dəfələrlə görmüşük ki, bioloji təbabət klinikasına müraciət eləyən pasiyentlər artıq amputasiya diaqnozu qoyulub, hökmü verilib, son şans olaraq, son çıxış yolu olaraq ya da son belə deyək, ümid yeri olaraq bioloji təbabət klinikasını üst tutan pasiyentlərdir. Hətta nəinki Azərbaycandan, hətta bugün artıq xarici ölkələrdən belə doktorumuza müraciət edən pasiyentlər var. Biz onları dəfələrlə nümayiş etdirmişik və ekranda görürəm ki, yeni müalicə nəticələriniz var. Onlardan zəhmət olmasa bizə məlumat verərdiniz. Müalicələr, görüntülərdə yeniliklər var. Məşğuluq, əlbəttə ki, müalicədən öndəki və sonraki görüntülər planıq da olsa təsdiq görsədilir, təqdim edilir. Vaskulitli xəstədir, bu qangrena ilə əlaqədar pasiyentimizdir, yəni müalicədən sonra və əvvəlki görüntülər. Baxın, bu ayaqlar əslində protokolların qaydasına uyğun olsa dizdən yuxarı kəsilməli ayaqlardır ki, müəyyən mini yeri gəldikdə mini amputasiyalarla canlarını müəyyən qədər. Mən demirəm ömrü boyu, ola bilsin ömrü boyu. Ola bilsin ki, müəyyən 3 il, 5 il heç olmasa ayağının amputasiyasından yayına bilir. Bəs 3 ildən sonra nə baş verir? O aslıdır pasiyentin ona verdiyimiz tövsiyələrə nə dərəcədə riayət eləməsinlər. Diabet xəstəsidir. Niyə o vəziyyətə gəlib çatıb? Vaxtında diabeti saymadan istədiyi ilə qidalanıb, istədiyi həyat tərzini keçirib. Bugünkü fəsadlar baxıram ki, bizdə daha çoxdur, çoxluq təşkil edir. Yəni, bütün bu elmləri bizə xaricilər öyrədib, Almaniyadan gələn alimlərin yəni, ixtisaslaşmasında olmuşuq, onlardan öyrənmişik. Amma onlarda bu vəziyyət bu səviyyədə deyil. İnsanları da daha çox təlimləndirmə, xüsusilə diabet xəstələrində təlimləndirmə, ayağa qulluq haqqında yəni, tədrislər artırılmalıdır. Mən belə baxıram ki, insanları daha duyuq salmaq məqsədi ilə. Yəni, əksəriyyəti düzdür, qabaq heç bizə yarası olmayan müraciət etmirdi. Bugün sevindirici haldır ki, yəqin ki, aparılan təbliğatlar nəticəsində artıq müraciət edən xəstələrin
20-30 faizi yarasız xəstələrdir ki, aha, o şikayətlərini eşidib efirdən gəlib müalicələrə müraciət edirlər. Profilaktika üçün gəlirlər. Biotənzimləyici terapiya ilə aparılan müalicələr 6 aydan bir olmaqla, əgər öz variantında həyata keçirlərsə, o şəkərli diabetin gecikmiş fəsadlarından insanları sığortalaya bilir. Zaten Almanya'da bu işler bu cür qurulub. Ama fəsadlarla, ama bir 70% hələn fəsadlarla gələn pasiyentlerimiz var ki, onlarla hələ ki işləmək qarşısındayıq. Bəzən də doktorumuzun dediyi məqamlar var ki, insanlar gedir və bir müddət sonra daha da ağırlaşmış vəziyyətdə geri dönürlər. Bu özü də çox dəhşətli bir yanaşmadır insanlar tərəfindən ki, bu qədər ağır bir nəticəniz olsun, ciddi problemləriniz olsun və siz gedəsiz, yenə də əhəmiyyətsiz qalasız öz orqanizminizə və sonradan geri dönəsiz. Əslində, niyəsə bir millət olaraq hamımızda sanki bu var. Orqanizmimizə qarşı piyanəlik var bizdə. Sanki o son ana qədər vuruşuruq. Yəni, orqanizm nə zaman artıq böyrüsdə qalacaq, bax, onda artıq qalxıb həkimə gedirik. Ona qədər də yəni, orqanizm mübarizə aparır. Orqanizmin də daxili gücü bir yerə qədərdir. Yəni, bir yerdən sonra artıq bununla bacarmır. Yəni, imkanları tükənir və bizim ona dəstək olmağımız lazımdır. Bəli. Doktor, bir də mən istəyərdim sizin müəyyən müayinə metodlarınız var ki, bunlardan da danışaq. Çünki bunlar sizin klinikaya məxsusdur və çox fərqlidir. Məsələn, qaranlıq sahə sırf sizə məxsusdur, başqa klinikalarda yoxdur. Hətta bunlarda, məsələn, bəzi reumatoloji xəstəliklər var ki, onları da detallı olaraq araşdırıb üzə çıxarmaq olur ki, hansı reumatoloji xəstəlik kökündə dayanır. Çünki onlar da ciddi belə bəzən yaralar verə bilirlər. Bunları necə eləyirsiniz? Ümumiyyətlə, müraciət edən pasientlər protokol üzrə nə qanunla qəbulsa o müayinələrə cəlb olunurlar. Eləcə də ultrasəs Doppler müayinəsinə, eləcə də elektromiografiya müayinəsinə, yəni sinirlərin müayinəsinə və laborator müayinələrə, lazımisinə, hamısına. Müvafiq xəstədə müvafiq müayinələr. Yəni, müraciət edən hər bir pasientdə bütün müayinələr tərtib təyin olunmur. Təbii ki. Müvafiqdir. Amma bütün pasientlərə, deməli, klinikamız üçün spesifik olan qanın qaranlıq mikroskopik müayinəsi tətbiq olunur. Bu nədir? Bu, o vəziyyətlər üçündür ki, orqanizmdə gedən gizli proseslərin aşkarlanması üçün bizə çox böyük köməkli dəyir bu prosedur. Və eyni zamanda müalicədən sonra dinamikanı biz bu müayinə metodu ilə izləyib dəyərləndirə bilirik. Mən qeyd etdim ki, bax, bax qeyd etdim ki, bir 30% artıq yarasız xəstələr gəlir sadəcə şikayətinə görə. Biz bunları müayinə elədikdə adi qəbul olunmuş prosedur. Görürük ki, məsələn, damarında da elə bir ciddi stenozu yoxdur, tutaq ki, neuropatiyada elə bir qabarıq deyil, analizləri də demək olar ki, yəni, hələ öncəsidir. Uyğundur. Yəni, hələ bir atklaniyə yoxdur ki, analizlərdə yıxaq 10 boyuna onun şikayətlərini. Bu baxımdan, bax, bu qanın qaranlıq mikroskopik müayinəsində görsətilən görüntülər, orada asidozu, qanın formalı elementlərinin vəziyyəti, yəni oranın elə bir incəlikləri var ki, bizə o bədəndə gedən intoksikasiyanı yəni görsədir. Bunu halbuki qəbul olunmuş, yəni orada sıfralar var da, tutaq ki, leukosit haracan olmalıdır, ondan yuxarıdırsa əhəmiyyətlidir, aşağıdırsa yox. Amma bu normal olan bir vəziyyətdə həmin elementlərin artıq bədəndə formalaşma gedən bir xəstəliyin haqqında bizə məlumat verir. Və bu baxımdan apardığımız müalicələr artıq profilaktik sayılır. Və biz axı analizlər təmiz çıxıbsa, biz müalicəni tətbiq eləyəndən sonra ancaq xəstənin şikayətləri keçib deyə kifayətlənmək düzgün saymırıq. Tutaq ki, atklaniyə olsaydı eləyərdim, təkrar deyərdim, hə, yuxarıda aşağı düşdü. Tutaq ki, glikogemoqlobin və yaxud ayrı bir element. Amma qanın qaranlıq mikroskopik müayinəsində həmin o görüntülərin süzülüb getməsi artıq dinamikada yaxşılaşmanın, yəni xəstənin yaxşılaşmasını təsdiq edən bir amil kimi bizim çox böyük köməyimizə çatır bu müayinə metodu. Onunla yanaşı klinikamızda eləcə də SOÇEK deyilən müayinə vardır ki, bu son vaxtlar çox aktuallaşıb. Yəni, orqanizmdə yığılan ağır metallar haqqında bizə məlumat verir. Deyərdim ki, xroniki xəstəliklərin belə
üstünlük təşkil etməsi, çətin sağalması məhz bu baxımdan irəli gəlir. Daha çox baxırıq ki, müayinə olunan pasientlər arasında qurğuşunun artımı daha çox. Bu, həlbəttə ki, yaxud civənin. Bu, həlbəttə ki, müəyyən deməli, şeylər haqqında məlumat verir, bu ola bilsin. Bu, ancaq insanın qidalanması deyil. Bu, eyni zamanda qəbul elədiyi su, hava amilləri, istifadə elədiyi diş məcunlarından tutmuş bütün kosmetik. Yəni, bunların hamısının əhəmiyyəti var. Bu baxımdan həmin pasientlər bu haqda məlumatlandırılır və müvafiq müalicələrə cəlb olunur. Yəni, yetəri qədər ağır olan artıq metallar bəli, çıxır insanlarda və təsəvvür edin ki, bunların orqanizmində toplanması nə deməkdir? İnsanlar zamanında, məsələn, alüminiumu daha çox düşünürdülər ki, bəli, alüminium toplanması, amma bugün civə, yəni, digər müayinə metodu bizdə aparılan, zəncət, dişlərin panoram müayinəsinə çox önəm verilir. Aha. Yəni, bunu da bizi ixtisaslaşdıran alimlərin tövsiyəsi iləndir. Hər bir diş müəyyən orqana cavab verdiyi üçün orada gedən proseslər də görürsün, bir də görürsən, xroniki xəstəliklə oturub uzun müddətdir məşğul olursan, amma bir nəticən ürəyin istəyən kimi deyil. Onun əgər əsas faktoru bazis nöqtə dişlə əlaqədarsa, yəni o panorama eləyəndə həmin dişdə, müvafiq orqanın dişində çıxan problemi aradan götürməklə tezliklə o pasientin, yəni canı həmin xəstəlikdən qurtula bilir. Yəni o qədər maraqlı müalicə metodları, müalicə baxımları vardır ki, bunların gərək lazımi yerdə işlədib nəticəsini görə biləsin. Məsələn, doktor, dişlə bağlı panoramları hansı xəstəliklərdə eləyirsiniz? Məsələn, əslində qalsa, bunu bizə tədris eləyən alimlər onu bütün qəbul elədiyiniz xəstələrdə eləməyi tələb edir. Çünki onlar bizə iki aydan bir gəlib xəstə qəbulunda olurlar və biz bunun şahidi oluruq. Çünki o araşdırma da əgər polipamexa deyirlər, Azərbaycanca, yəni ocaq əgər bəli, dişdədirsə, xasən onun tutaq ki, ödünlən, qaraciyərindən və yaxud da müvafiq, o dişin aid olan müvafiq orqanın müalicəsi ilə məşğul ol. Görürsən ki, istədiyi əldə eləyə bilmirsən. Yəni, bu baxım çox maraqlıdır və biz bunun şahidi olmuşuq ki, onların qəbul elədiyi xəstələrdə məhz belə bir problemlə üzləşərlərsə, o problemi göndərirlər bir başdan testə. Dantist o məsələni həll eləyəndən sonra müalicələrinə başlayırlar. Yəni, görün, nə maraqlı bir müalicə metodikaları vardır. Həqiqətən. Uzilər, doktor, nə zaman? Doplerləri də deyək, uzilər və doplerlər. Əlbəttə ki, damar vaskulyar sistemin məlumatı doplerlə həyata keçirilir. Ancaq ilkin özümüz baxanda, əgər periferik pulsasiyanı ələmiriksə, tuta bilmiriksə, onu da yönəldirik doplerə ki, görək, haradadır bunun ciddi stenosu, varmı? Akluziyası varmı ya yox? O baxımdan arterial doplerlərə yönəldilir, xüsusilə diabet xəstələri. Venoz problemlə müraciət eləyən, limfostazlarla müraciət eləyənlər artıq venaların dopler müayinəsinə cəlb olunur və burada tromboflebitin, trombozun və yaxud stazın nə dərəcədə inkişafı bu haqda fikir yönəldilir. Amma elə pasientlər var ki, vaskulyar sistemi təmizdir, yaxşıdır, yaxşı fəaliyyət göstərir, lakin şikayətləri var, yarası var və bunlarda araşdırma aparanda onlarda sinir zədələnmələrini aşkar edirik. Bu zaman daha dərin müayinə kimi elektromiografiya aparatına həmin pasientləri yönəldirik. Bu ancaq ilkin müayinədə deyil bu aparatı, funksional diagnostik müayinələr. Bunlar eyni zamanda müalicə bitdikdən sonra da təkrarlanır. Və kimdə ki təkrarlaya bilirik, bilirsiniz ki, bu maddə baxımdan əlaqədardır. Kimdə ki təkrarlaya, onların içərisində fikrimizi cəlb eləyən, məsələn, Doppler müayinələrində, tutaq ki, tromboflebitin, trombozun silinməsidirsə, arterial müayinələrdə, yəni ciddi stenozların müəyyən qədər genəlməsini izləyə bilirik. Akluziyaların, əgər hissəvidirsə, müəyyən qədər, yəni az bir sayda da olsa açılmasını müşahidə eləyə bilirik. Kollateral qan dövranının artımını müalicədən sonra dəyərləndirə bilirik. Elektromiografiya aparatından təkrari müayinələrin mahiyyəti, məsələn, Dopplerdən daha tez bir zamanda 4-5 aya hasil olur, amma o nəticəni görə bilirik. Amma elektromiografiya aparatı, yəni sinirlərin bərpası daha çox müddət tələb elədiyi üçün, bu 6 aydan çox, 1 ilin tamamında, əgər müalicələrimizi düzgün protokol, bizdə olan fərdi protokollar üzrə həyata keçirmiş isə, orada həqiqətən sinirlərdə gedən bərpanı izləyə bilirik. Yəni, yalnız kifayətlənmə
bilmirik ki, patientin yarası mı sağaldı, şikayetleri mi keçdi. Tutaq ki, ilkin müayinədə iğnə batmaya hiss eləməyən patient müalicənin sonunda artıq əlimizlə təması belə hiss eləyirsə, bununla kifayətlənməyi düzgün saymırıq. Bunu faktiki olaraq harada deficiti araşdırmışıq, tapmışıq, o defisitin nə dərəcədə bərpa işləri getdiyi dinamikasını təkrari müayinələrdə izləyirik. Doktor, təkrari müayinələrə gələnlər çoxdur mu, yoxsa gecikənlər də mi olur, gəlmirlər? Yox, deyərdim ki, çox deyil. Çünki bu maddi baxımla, yəni deyir, yaxşıyam da, patientlərin çoxsu şuuru belə qəbul edir ki, yəni mən yaxşıyam, yaram sağalıb, niyə mən təkrari müayinəyə gedim? Bir də nə vaxt çıxarsa yaram və yaxud şikayətlərim olarsa, onda gəlin. Amma kimi ki, məcbur eləyə bilirik, onların səviyyəsində bunu izləyə bilirik. Mən tamaşaçılarımızın diqqətinə bir elanı çatdıracağım. Bilirsiniz ki, Bioloji Təbabət Klinikasında çalışan onkoloq-mamoloq doktor Rəna Niftəliyeva oktyabr ayı ilə əlaqəli pasientlərin qəbulunda endirimlər edəcək və bununla bağlı belə deyək, xərçəngə qarşı yalnız deyilsiniz şüarı altında. Oktyabr ayı ümumiyyətlə çəhrə ayı ay hesab olunur dünyada süd vəzi xərçəngi problemlərinə diqqəti çəkmək üçün. Odur ki, 5-31 oktyabr tarixləri aralığında Bioloji Təbabət Klinikası və bütün filiallarında həkim qəbulu 50% endirimlə, ultrasəs müayinəsi isə 20% endirimlə həyata keçiriləcək. Bunu da bilin. Müzakirəmizə devam edirik. Tamaşaçılarımız diqqətli olsun. Ekranda gördüyünüz nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Biz bugün ayaqlarda açılan yaralardan danışırıq ki, bunların bir çox səbəbləri ola bilər. Amma ilkin mərhələdə biz ayaq yaraları açılmazdan öncə müəyyən xəstəliklər var ki, həmin insanlar risk qrupundadır deyə həmişə vurğuluyuruq və ilkin başlanğıcda müəyyən əlamətlərlə özünü göstərir. Həmin insanlar daha diqqətli olmalı və vaxtaşırı profilaktik olaraq doktor baxışlarına getməlidirlər ki, ciddi yaralar açılıb onları narahat etməlidir. Və bizim danışdığımız mərhələdə təəssüflər olsun ki, Azərbaycanda müraciət edən tamaşaçılar, pasientlər, klinikalara müraciət edən insanlar daha çox ağırlaşmış mərhələlərdə və artıq amputasiya mərhələsinə gəlib çatan insanlar olur. Və doktorumuz deyir ki, bu mərhələdə artıq bizim edəcəyimiz şanslarımız və imkanlarımız azalmağa başlayır və bəzən də hər kəsdə uğurlu nəticəni əldə edə bilmirik. Yəni, müalicə ala bilənlər və sağala bilənlər yalnız şanslı kateqoriya hesab olunur. Və bu arada mən istəyirəm, Masallı Bioloji Təbabət Klinikası barəsində tamaşaçılarımıza məlumat verim, sonra müzakirəmizə devam edək. Bilirsiniz, hər həftənin 1-ci, 2-ci, 5-ci günləri Bakı Bioloji Təbabət Klinikasından müxtəlif ixtisaslı həkim heyəti Masallıya gedir. Nevropatoloq, hepatoloq, revmatoloq, gastroenteroloq, ginekoloq, pediatr, oftalmoloqlar həftədə 2 dəfə Masallı Bioloji Təbabət Klinikasında xəstə qəbulu həyata keçirirlər. Təkcə Masalldan deyil, ətraf bölgələrdən də qəbula yazılaraq gələ bilərsiniz. Yüksək ixtisaslı həkimlərin çalışdığı Masallı filialında skalyoz mərkəzi və uşaqlar üçün nitq inkişaf mərkəzi fəaliyyət göstərir. Bundan başqa klinikada tətbiq edilən naftalan və naxçıvan duzundan istifadə duz terapiyaları cənub bölgəsi üçün ilk terapiya metodlarıdır. Hətta bölgədə ilk dəfədir ki, bu metodlar tətbiq olunur. Eyni zamanda müasir tibbi avadanlıqlarla təchiz olmuş filialda maqnit rezonans tomografiya və cərrahiyyə şöbəsi də fəaliyyət göstərir. Təcili tibbi yardıma 7-24 müraciət edə bilərsiniz. Müraciətlə bağlı isə 051-311-0303 nömrəsini yığa bilərsiniz. Digər məsələlərlə bağlı isə müraciət etmək istəyən tamaşaçılarımız 025-215-50-89-215-55-38-055-532-89-88 nömrələri vasitəsilə əlaqə saxlaya bilərlər və mən bu elanı bir daha xanımlarımızın, tamaşaçılarımızın diqqətinə çatdırmaq istəyirəm. 5-31 oktyabr tarixləri ərəfəsində həkim qəbulu doktor Rəna Niftəliyeva üçün onkoloq-mamoloq mütəxəssis həkim qəbulu 50% endirimlə, ultrasəs müayinəsi isə 20% endirimlə həyata keçiriləcək. Bilirsiniz, oktyabr çəhrayı ay adlandırılır və bütün dünyada qadınlarda süd vəzi xərçənginə diqqət çəkmək üçün belə bir ay təsis olunub və bununla bağlı bütün dünyada doktorlar aksiyalar keçirib xanımların diqqətini bura yönəldirlər. Biz isə danışdığımız mövzu ilə bağlı keçəcəyik sırf müalicə tərəflərinə ki, doktorumuz əlində olan hansı imkanları səfərbər edərək Bioloji Təbabət Klinikasında bu müalicələri həyata keçirir. Doktor, zəhmət olmasa danışaq, çünki orada sizin çox müxtəlif metodlarınız var.
Biyotənzimləyici terapiya ilə biz əsasən bu problemi formalaşdıran xroniki proseslərin təmizlənməsindən və müalicəsindən başlayırıq. Yəni, hər bir xoranın yaranma səbəbi müəyyən xroniki prosesin ağırlaşmasıdır. Bu xroniki proses nədirsə, onu yaradan toksinləri hüceyrə səviyyəsində orqanizmdən detoksikasiya etməklə start verilir müalicələrə. Həmin o təmizlənmə hüceyrə səviyyəsində gedərək, artıq orqanizmin həm yerli, həm də ümumi immun sisteminə təsir edən bioloji preparatlar tətbiq etməklə bunun deməli, stimulasiyası tənzimlənməsi baş verir, həyata keçirilir. Üçüncü etap isə regenerasiyadır. Regenerasiya deməli, bilavasitə dağılmış toxumada granulyasiyaların startı, oradakı deməli, yaranın dolması, qapanması işlərinə aiddir. Regenerasiya, regenerativ tibbin müəyyən müxtəlif sahələri vardır ki, regenerativ tibb özü də inteqrativ tibbin bir istiqamətidir. Yəni, onun da özünün şaxələri vardır ki, burada hələ ki klinikamızda bunun üçün azonoterapiya tətbiq olunur, yəni granulyasiyon toxuma üçün yerli və azon torbaları, ayaqları və yerli mikroinyeksiyalar ümumi azonla yanaşı aparılır. Regenerativ baxımdan müalicələrin digər istiqaməti, baxın bu hazırda elə təqdim olunur görüntülərdə. Bu medazon aparatı vasitəsilə mərhələli azonoterapiyadır. Orqanizmdə gedən intoksikasiyanı, asidozu, oksigen aclığına bilavasitə təsir edir. Yəni, hər bir xəstəlik oksigen, oksidativ stresin yaşanması səviyyəsində formalaşdığı üçün burada etiopatogenetik müalicələrə start verilir. Daxilə getdiyi kimi həmin azonlar, eləcə də azon torbaları yara varsa ayaqda, ayaqlara tətbiq edilir. Və yaranın, əgər biz istəyirik ki, tez regenerasiyasını əldə edək, bu zaman azonu mikroinyeksiyalarla yara daxilinə və kənarına yeritməklə bu işi aparırıq. Eyni zamanda regenerativ terapiyanın digər bir qismi istiqaməti PRP müalicələrdir ki, PRP müalicələr də qanın, deməli, plazmasının ayrılması ilə trombositləri bilavasitə yara nahiyəsinə inyeksiya etməklə həyata keçirilir. Regenerativ digər deməli, müalicə istiqaməti artıq kök hücrədir ki, bunda inşallah klinikamızda tətbiqinə başlayacaqsınız. Doktor, elə mən istəyirəm, bununla bağlı beynəlxalq bir konferansda iştirak eləmişsiniz, onu da tamaşaçımızın diqqətində çatdırasınız. Çünki siz klinika olaraq hər zaman bu yenilikləri gətirməyə maraqlısınız, o mütəxəssislərin bilgilərinin bura daşınmasına maraqlısınız. Orada bu dəfə nələr müzakirə olundu? Düz buyurursunuz, mən sentyabr ayının 23-ü, 24-ü, 25-i Türkiyədə keçirilən beynəlxalq İSKA-nın deməli, istiqaməti ilə aparılan beynəlxalq regenerativ tip konferansında iştirak elədim. Orada 150 dövlətin nümayəndələri, alimləri, hərəsi öz praktikasını bölüşərək, yəni gözəl bilgilər verdilər bizə. Əlbəttə ki, onları da gələcəkdə öz apardığımız müalicələrdə tətbiqinə start veriləcək. Doktor, bir də biz həmişə danışırıq ki, orqanizmdə məsələn müəyyən orqanlar var ki, onlar hər zaman regenerasiyaya maraqlı orqanlardır. Ayaqlarda da eyni nəticələri məsələn əldə etmək olur mu, yoxsa onlar regenerasiyaya daha gecmi tabi olur? Mən sizə bir şey deyim. Bizə deməli İsveçrə Paracelsus klinikasının professoru doktor Raul öz mühəzirələrində buna toxunmuşdu ki, hər orqanın öz bərpa müddəti var. Məsələn, bizim çox marağımıza səbəb olmuşdu. O, arteriyalar haqqında dedi ki, 2 ilə ancaq bərpa olunur. Bu ikili bu pasiyent şuurlu anlayıb gözləyə biləcək mi? Müalicələrini alacaq mı? O qədər maddiyyat sərf edəcək mi? Bunlar ayrı-ayrı artıq suallardır. Kimdə bu mümkündürsə, yəni nəticə əldə eləmək mümkündür. Bəli. Deməli, hər orqanın özünə məxsus müddəti var. Bəli, müəyyən. Amma elə orqan var daha tez, yəni regenerasiyaya tabədir. Bunlar hamısı, baxın, bu elə belə deyil, regenerativ tibbin bu sahədə inkişafı. Orqanizmdə bu qədər hüceyrələr ki var, ondan çox, anadan olanda insan, yəni nisbətən çox olur o kök hücrələr. O kök hücrələr öz-özünü bərpa etmək qabiliyyətinə malikdir və eləcə də hansı o toxumaya köçürülürsə, o hücrələşib artırır.
Yəni dəyişir, ona çevrilir. Ona çevrilir. Və artırmaqla da regenerasiyanı, cavanlaşmanı əldə eləmək olur. Və bu baxımdan da orqanizm yaşa dolduqca həmin kök hücrələrin səviyyəsi bədəndə azalır, azaldıqca qocalma gedir. Bu baxımdan bu inteqrativ tibbin bu sahəsi də çox böyük önəm daşıyır. İnşallah ki, ona da start veriləcək. Doktor, bir də mən sizdə orada şüa terapiyalarını görürəm çarx fırlandıqca. Şüa terapiyaları dünyada çox məşhurdur. Mən buna ilk dəfə, məsələn, Gürcüstanda çəkilişlərdə rast gəlmişdim. Sonradan artıq gördüm ki, Azərbaycanda da var, siz də tətbiq edirsiniz və hətta bildiyim qədərilə bütün üst versiyalarını da. Çünki orada şüaların rənginin fərqi də var bildiyim qədərilə. Mən deyim ki, bu bizim klinikamız üçün spesifikdir. İnanmıram, ikinci klinikada var respublikada. Bəli. Bu FDT adlanan fotodinamik terapiya adlanır. Çox regenerativ müalicə metodudur. Və burada dəniz yosunlarından hazırlanmış, o spirulinadan hazırlanmış sistem, dərman venaya ötürülür və ondan sonra hansı orqanın problemidirsə, həmin müxtəlif dalğalı lazer şüaları həmin orqan üzərinə yaradırsa yara, revmatoid artritdirsə onun və yaxud ayrı problemdirsə həmin orqanın üzərinə qoymaqla müalicə gedir. Həqiqətən də öz təsdiqini tapmış bir regenerativ müalicə metodudur bu. Bəli. Və çox xəstəklərdə istifadə olunur, şaxəsi də çoxdur. Düzdür. Mən onu daha çox öz məşğul olduğum sahədə dərin və iri yaralarda tətbiq edirəm. Yəni, onların toparlanmasında, sağalmasında müddəti azaltmağa biz üçün şərait yaradır. Doktor, sizin ən böyük üstünlüklərinizdən biri lokal olaraq müdaxilələr etməyinizdir. Məsələn, oksigeni müxtəlif formalarda istifadə etməyinizdir. Məsələn, bugün damarın ona ehtiyacı varsa, gəlin bunu damara verək, daxildən onu qidalandıraq, onu canlandıraq, ya da yerli olaraq yara açılıbsa, gəlin bunu yara üçün tətbiq eləyək. Çünki burada, məsələn, azon balonlarından istifadə eləyirsiniz. Mən bunu dəfələrlə görmüşəm, belə prosedurlarda olmuşam. Çox gözəl metoddur. Hətta ayağında yara açılmayıb, bəzi xəstəklər olan insanlar da bundan istifadə eləyə bilər. Məsələn, bildiyim qədərlə, bəzi xəstəklər var ki, oksigen terapiya orada çox gözəl nəticə göstərir. Yəni, çox xəstəliklər var. Məsələn, şəkərli diabetdən əziyyət çəkən çox insanların ayağında problemlər yaranır. Yəni, dırnaqlarda müəyyən problemlər yaranır ki, gözəl nəticələr verir. Hətta suya belə qatılaraq içilməsi var azonun. Bəli. Azonun ümumiyyətlə tətbiq sahələri çoxdur. Bəli. Burada rektal azon, vaginal azon, ginekoloji istifadə olunur, inyeksiyon azon. Azonun damara yer edilməsinin belə müxtəlifliyi çoxdur. Burada doza çox böyük əhəmiyyətlidir. Azon bu saat bir çox klinikada var, amma onun texnologiyasını bilən az. Yəni, bunu da biz özümüz keçdikcə bildik ki, yəni nə qədər orada incəliklər var. Xroniki xəstəliklərin müalicəsində kiçik dozalı azonların böyük əhəmiyyəti var. Ümumiyyətlə, klinikamızda bir neçə azonator fəaliyyət göstərir. Hər bir xəstəliyə müvafiq olaraq, müvafiq dozada, müvafiq azonatordan istifadə olunur. Və şəxsən mən özüm müxtəlif formada azon terapiyası alaraq çox gözəl nəticələrini görmüşəm. Hətta təsəvvür edin ki, ağciyər xəstəliklərində belə onun bildiyim qədərli yerli olaraq bronxlara ötürülməsi metodları da var. Yəni, cürbəcür metodları var. Və hər biri də gözəl nəticə verir. Hətta mən koronadan sonra ağırlaşan çoxlu sayda insanlar var ki, nevroloji sahəsi olsun, əzələ sistemi olsun, əsəbləri ilə bağlı olsun. Yəni, ümumiyyətlə, qan sistemi azon çox gözəl effekt verir. Korona keçirmişsiniz, azona terapiya alın. Mən bunu bütün insanlara deyirəm. Həqiqətən şəxsən məndə koronadan sonra orqanizmim çökmüşdü. Yox idi yəni orqanizmin sağlığı və azona terapiyanın nə qədər gözəl bir metod olduğunu həqiqətən gördüm. Hətta mənim həyat yoldaşım da sizdə 3 kurs müalicə götürdü, 3 tətbiqini elədiniz onun. Bildiyim qədərlə oksigen terapiya etdiniz, eləmi? Deməli, oksigenlə terapiya da klinikamız üçün spesifikdir. Yəni, bu çox maraqlı bir müalicədir. Bilavasitə oksigenin birbaşa damara ötürülməsidir. Yəni, bir neçə həkim yoldaşlar zəng çalmışdı ilk biz o müalicənin başlarında ki, siz bilavasitə oksigen... Onlar bunu eşidəndə şoka düşürlər. Necə ola bilər? Bu bizim ancaq ixtiramız deyil, bunu dünya ixtira eləyib, bizdən qabaq işlədən alimlər, insanlar var. Və insana da heç nə olmur. Sadəcə seçim eləyib, biz öz müalicələrimizə də müvafiq şeyləri gətizdirir rəhbərliyimiz bizi üçün. Çünki burada əsas məqsəd orqanizmin canlı toxumasına zədələmədən,
aparılan müalicələrdir. Bizim üçün bu, yəni bacarırıqsa kömək eləyək, bacarmırıqsa heç olmasa zədələməyək orqanizmi. Bəli. Yəni bu baxımdan müalicələr təşkil olunur, eləcə də davam eləyir, yeni yeniliklər də nə varsa hamısı klinikamızda gətirilir. Bəli. Bəzən hətta biz efirdə azon vasitəsilə danışanda başqa-başqa mütəxəssislərin efirimizə zəng eləyərək bu qədər olmaz, onu filan qədər tətbiq etmək olmaz və s. kimi fikirlərini də bildirirlər. Bu fikirlərə də açığı çox sağ olun fikirləriniz üçün, amma yəqin ki dinləyirsiniz. Mütəxəssislər hər zaman efir vasitəsilə bunu açıq-açıq deyirlər ki, hər xəstəliyin özünə məxsus individual yanaşması və onun özünün dozaları var. Yəni heç kəsə, yəni burada bir standart yoxdur ki, bu qədər məsələn şprisə çəkiləcək, bu qədər inyeksiya olunacaq, yəni belə bir şey yoxdur. Amma qanun var. Bəli. Yəni 3 variantda azonu həyata keçirir. Təbii ki, öz qaydaları olacaq bunun. Əgər kəskin dövrdürsə, irinləmə, iltihabı dövrdürsə, yüksək dozalar. Bəli. Stimulyasiya dövrdürsə, irigenerasiya dövrdürsə. Yəni başqa, təbii ki, müalicənin bir yanaşması olacaq doktor. Və ondan başqa da pasiyentin canındakı xəstəlikləri də nəzərə almaq lazımdır. Bəli. Mən sizə qeyd etdim ki, mənim apardığım bu xora müalicələrinin əksər mən axı daxili aparıram. Bəli. Yəni hərdən görürəm həkim yoldaşlarım deyir, axı bu cərrahi xəstəlikdir. Deyirəm cərrahi xəstəlikdir. Amma cərrah başa vura bilməyəndə inteqrativ tibb həkiminin xəstəliyidir. Çünki Bəli. Burada cərrahımız da var. O öz işi ilə məşğuldur. Bəli. Hərə öz işi ilə məşğuldur. Ancaq inteqrativ tibb həkimi kimi bu xəstəliklərin müalicəsini bilavasitə aparıram və nəticə nədir? Söhbət ancaq orada yaranın sağalması deyil, orqanizmin bütün vəhdət şəklində bu prosesə cəlb olunması, regenerasiyanın, bərpanın, tənzimlənmənin getməsidir. Bəli. Baxın, görürük ki, müalicənin sonunda o şəkəri insulinə tabi olmayanın artıq insulinləri belə qədəri də dəfəsi də azaldılıb. Təzyiqin kriz dövründə, hipertonik kriz dövründə artıq qəbul olunmuş həblərə tabi olmayan vəziyyətlərdən gedir söhbət ki, artıq o azonoterapiyanın son, yəni yarıdan oyanında uşaq görürük ki, orqanizm tənzimlənməyə başlayır. Burada söhbət o deyil, bu dərman təsir eləmədi, götürüm, obrisin vurum və yaxud iğnə vurum və yaxud nə. Amma burada bir azonun müvafiq düzgün doza seçimi ilə bir çox problemlərin həlli mümkündür. Bəli, əsas odur ki, insanlar gecikməsin. Siz təsəvvür edin ki, bugün Türkiyədən, Rusiyadan, Qazaxıstandan, başqa ölkələrdən qalxıb insanlar sırf bu inteqrativ tibb Azərbaycanda tətbiq olunur deyə bioloji təbabət klinikasına gəlirlər. Yəni, axtarırlar dünyada insanlar o mərkəzləri ki, inteqrativ tibblə kimlər məşğul olur, harada məşğul olur və təbii ki, bizə yaxın olan ölkələr Azərbaycana gəlməyə çox maraqlıdırlar və biz Azərbaycanlılar niyə xəstəlikləri bu qədər ağırlaşdıraraq gedirik həmin inteqrativ tibbin yanına və bir daha vurgulamaq istəyirəm ki, ağır o yaralar ki var, ilkin mərhələdə gedin. Doktorların əlində çox gözəl imkanları var, amma bir yerə qədər zamanında gedin ki, o yaralarınızı tez sağaltsınlar. Bir pasiyent nəticəmiz də var, əməkdaşlarımız deyir. Onu zəhmət olmasa izləyək. Səslidirmi? Yoxsa səslidir? Mən Əskərov Qaşım Qəmbəroğlu, 1955, 10 ildir ki, şəkər xəstəsiyəm. Mən o ARB televiziyasından baxanda Arzu xanıma orada adını eşitdim. Gəldim bioloji təbabət klinikasına və burada məni yaxşı qarşıladılar. Ondan sonra Arzu xanım bir neçə yerə müraciət eləmişdim ki, yaram sağalsın, ancaq əlaç olunmamışdı. Bununla əlaqədar olaraq qılçamı kəsmək istədilər. Mən sonra bioloji klinikada müalicəyə götürdüm, barmağımı da amputasiya olundu. Hal-hazırda barmağım sağalır, müalicəm davam edir. Thank you.
Biz bayağı doktorumuzla bir məqama toxunduq. Doktorumuz dedi ki, insanların canı bəzən bir barmaqla qurtarır. O pasiyent kateqoriyasındadır. Danışın doktor, zəhmət olmasa pasiyentiniz barədə. Bu pasiyentimizdə da olan deməli, ciddi stena okluziyalar diabet xəstəsidir. Yəni, əslində amputasiya yuxarıdan aparılmalıydı dizdən yuxarı. Barmağının qaralması ilə müraciət eləmişdi. Yəni ona onu təklif eləmişlər, bizə müraciət eləmişdi orada. Yenə amputasiya hökmü. Bəli. Və biz də ona heç də söz vermədik. Dedik ki, gəlin bu bir qaralmış barmağı götürüb müalicələrimizə start verək, baxaq sizin bədən nə cavab verəcək bizə. Və bunun suçusunda cavab da verdi. Xəstə artıq indi sizdəki görüntüdən son bir barmaqla canı qurtardı. Bəli, bir barmaqla qurtula bildi. Amma düzgün riayət eləyərsə dediklərimizə, əlbəttə ki, ömrü boyu yəqin ki, üzləşməz elə bir vəziyyətlə. İndi o asıldıq pasiyentin nə dərəcədə bizim tövsiyələrimizə riayət eləməyindən. Əslində, bəzən orada müəyyən bir pasiyent qrupu olur ki, onlar artıq o qədər qorxurlar ki, bəzən görürsünüz ki, onlar çox ciddi əməl eləyirlər həmin görüntülərə, ancaq bəzən isə ümumiyyətlə doktorların tapşırığına əməl etmək istəmirlər. Amma o əməl etməyiniz ki var, sizin sözün əsl mənasında gələcəkdə verilə biləcək amputasiya hökümlərindən qurtara bilir və deyir ayırbən nefrində görmüşəm, nə xoş bizə aranızda bir vasitəçi ola bilmişiksə və şad xəbərlərinizi daim eşidək. Hətta fasilədə doktorumuz önəmli bir məsələni dedi, Rəhmətullah idi, eləmi? Bəli, Qazaxıstandan olan pasiyentimiz. Hə, o, çünki əgər tamaşaçılarımız xatırlayırsa, biz Rəhmətullah bəyə efirə təqdim eləmişdik və o bir neçə ölkəni gəzmişdi, hətta səhv etmirəmsə pandemiya dönəmində. Bəli, pandemiya bir neçə ölkəni keçərək klinikaya gəlmişdi müalicəsi üçün. Nə deyib həkimi sizi yığaraq? Deməli, bir son həftənin sözüdür. Peterburqdan flibologiya xora mərkəzinin deməli şöbə müdürüdür Dmitri Yurevic və yazıb mənə ki, siz orada nələrlə məşğulsunuz, biz çox maraqlıyıq. Siz deyir, mənim sağalda bilmədiyim pasiyenti sağaltmışsınız. Öz sözlərini vurğulur, təşəkkürünü bildirir və müraciət edir ki, olarmı sağalda bilmədiklərimizi sizin klinikaya yönəldək? Bu, biz üçün böyük fəxirdir və bu, qarşımızdakı insanın təvəzzükarlığıdır. Biz zatən həkimlərimizlə belə müştərək işləmək istəyirik. Hamımız pasiyentlərimizə görə maraqlıyıq ki, sağalda bilək. Ola bilər, mənim sağalda bilmədiyimi kimsə sağaldar. Düzdür mü? Yəni, daima biz ömrümüz boyu bir-birimizlə həm bölüşməli, həm fikir mübadiləsi, bilik mübadiləsi edərək işlərimizi aparmalıyıq. Və həmin alim deyir ki, icazə istəyir ki, siz mən gəlsəm orada öz sirlərinizi bizi ilə bölüşər misiniz? Yəni, belə bir mərkəzin, həkiminin bizim işlərimizə göstərdiyi maraq həqiqətən də bizə çox böyük ruh yüksəkliyi verdi. Bəli, həm də kolleqanız tərəfindən belə bir xoş sözləri eşitmək, bəli, bu özü də böyüklükdür həm də. Ki, mən sağalda bilməmişəm, siz sağaltmışsınız və nəticəsi ilə maraqlanır. Yaxşı, mən eləyə bilmədim, siz neynədiniz ki, sağaldı? Bugün həqiqətən də üzümüzü güldürən məqamlardan biri budur ki, tibb sahəsində mütəxəssislər arasında çox ciddi bilik mübadiləsi gedir. Bu, gözəl bir şeydir və Azərbaycanda inteqrativ tibbin tətbiqindən sonra hətta Türkiyədə ciddi maraq göstərməyə başladı. Hətta bildiyim qədərlə Bioloji Təbabət Klinikasına təklif olunur ki, bir filialınızı çox zəhmət olmasa burada açarsınız, çox aş eləyirik ki, bizim insanlar burada da o müalicələri ala bilsinlər. Yəni, gələcəkdə çox böyük işlərin görülə biləcəyini görürəm artıq bu sahədə. Maylə xanım telefon xəttində deyirlər. Alo? Bəli, salam. Salam, Maylə xanım, hər vaxtınız xeyir. Sizin də hər vaxtınız xeyir olsun, sizləriniz uğurlu olsun. Təşəkkür edirik. Eşidirik sizi, buyurun. Mən Arzu Musayev doktoruna öz təşəkkürünü deyirəm. Mən ora xərə ilə mənə apara var. Ayaq üstə dayana bilmirdim. Ayağımda, sağ ayağımda, dabanda böyük bir yara açılmışdı. Heç cürə müalicə ola bilmədim. 3 ay ora-bura gəzdim, alınmadı. Onun internetdə onun səhifəsini götürdük. Getdim onun yanına. Şükür. Şükür, indi ayaq üstəyəm, gəzirəm. Ona öz minnətdarlığımı, təşəkkürümü bildirirəm. Üç il. 3 il. 3 il. Təbrik edirik sizi həqiqətən. Şükür Allaha. Və sizə şəfalar diləyirik. Bundan sonra inşallah ki, orqanizminizə ciddi yanaşarsınız. Hə, maşallah, indi yenə hərdən gedirəm. İndi o dük verilir ayağımız adımı ki, yəni ki, o nə deyir, düz deyir. Elə həkimdir ki, onun hər kəlməsində qızıla tutmaq lazımdır.
Çok sağ olun. Teşekkür ederim. Ben bir ona yok. Orada oturan bütün o işçilere o ki bana o kaygını gösterdiler. Xidmətçidən tutmuş baş həkimə kimi öz minnətdarlığını deyim, öz təşəkkürünü deyim. Çox sağ olun Maliyyə xanım. Biz də sizə diqqətiniz üçün təşəkkür edirik. Hər zaman tamaşaçılarımıza səslənirəm efir vasitəsilə ki, doktorlarımızdan aldığınız nəticələri, öz xəstəliyinizlə bağlı tarixçələrinizi və hekayənizi bizimlə paylaşın. Biz buna hər zaman açığıq. Hətta şikayətlərinizə də açığıq. Elə bilməyin ki, şikayətlərinizə qarşı biganəyik. Biz bütün şikayətləri detal-ba-detal araşdırırıq klinikalarla və bunun nə dərəcədə əsaslı olub-olmadığını da üzə çıxarırıq. Və şükürlər olsun ki, bioloji təbabət klinikası hələ şikayət duymamışıq ki, kimsə yığsın, bizi narazılıq eləsin bununla bağlı. Hər zaman sizin ünvanınıza deyilən xoş sözləri işidirik və illərlə sağalmayan yarası. Yəni, bir insanın ayağı üçün kəsilmə diagnozu qoyulubsa, yəni bir insan ayağından olacaq, bir əzasından olacaq. İnsanı o sevinci bəxş etmək ki, sənin ayağın kəsilməyəcək, sağalacaq. Doktor, bundan böyük artıq sizin üçün həyatda sevinci ola bilməz. Siz buyurursunuz. Yəni, insanın, hətta bəzən doktorumuz deyir ki, bayaq da deyir elə ki, məsələn, bir barmağı, hətta kiçik bir barmağı belə insanın kəsilməsini istəməz. Çünki insanın əzasıdır, candan şirin bir şey mi var dünyada? Yəni, insan, hətta bir insanlar var ki, iğnə belə vurulmasını sevməzlər. Yəni, təsəvvür edin, belə bir insana qayıdıb siz deyirsiniz ki, onun bir hansısa əzasını itirəcək. Və bu təbii ki, ciddi şəkildə damarların tıxanmasına bağlı olur. Bayaq doktorumuzdan da onun izahını soruşurdum ki, niyə məsələn barmaqda bir problem varsa, dizdən yuxarı ayaq kəsilir. Doktorumuz dedi ki, orada tıxanma olduğuna görə cərrah onu nəzərə alır və hətta bir azda yuxarıdan bəli sağlam toxumanı nəzərə alaraq ölmüş toxuma nahiyəsindən tamamilə ayaq götürülür. Yəni gətirməyin bu əmrlərin verilməsi üçün. Yəni doktorlar bunu əl açıs qalaraq sizə deyirlər. Heç bir doktor bu əmri, yəni bu sənədi yazmaq istəməz ki, insanın ayağı götürülsün, hər hansısa bir əzası götürülsün. Amma bugün belə xəstəliklərin müalicəsi varmı? Var. Xarici ölkələrdən, dünyadan hətta mütəxəssislərin belə maraq göstərdiyi tibdən danışırıq sizə. Bioloji təbabət klinikasına müraciət eləyərək bu problemlərinizdən qurtula bilərsiniz. Doktor, çox sağ olun. Təşəkkür eləyirik. Gəldiyiniz üçün biz ayrılan zaman yekunlaşır. Siz isə özünüzə yaxşı baxın. Ayırbən nefrində qalın. Bilirsiniz, fərqli verilişlərlə efrimiz davam edəcək.